Salam değerli izleyicilerimiz, Bakunüs'te hoş gördü sizi. Salam Təyyar müəllim, hoş gördü sizi bir daha. Hoş bulduk. Necəsiz, işleriniz necədir? Çok sağ olun. Yaxşı olun. İzleyicilerimizə xatırladım ki, qonağımız Yeni Yol Partiyasının sədr müavini Təyyar Yahyayevdir. Təyyar müəllim, sosial məsələlərə diqqət çəkəcəyik sizinlə. Bilirik, Azərbaycanın cənub bölgəsindən daha çox məlumatlısınız. Çünki 2015-20-ci illərdə həmin Lerik seçki dairəsindən deputatlığa namizəsiz və problemləri daha gözəl bilirsiniz. Bilirik ki, son bir neçə ayda qiymət artımları oldu, ərzaqların qiyməti artdı. Maraqlıdır, bugün bu proses, yəni qiymət artımı ilə bağlı məsələlər insanların həyat tərzinə, həyatına necə təsir edir? Ümumiyyətlə, Lerikdəki vəziyyəti necə görürsünüz? Deyərdim, bu barədə fikirlərinizi bildirəsiniz. Bütün izləyiciləri salamlayıram. Bəli, Lerik Azərbaycanın ən ucqar rayonlarından biridir. Lerik haqqında qısa bir məlumat vermək istəyirəm, sonra sosial problemlərə keçəcəyik inşallah. Lerik 1084 kvadrat kilometr əraziyə malik olan rayondur və qonşu rayonları Yardımlı, Masallı, Lənkəran və Astara rayonlarına həm sərhəddir, eyni zamanda 49,5 kilometrlik ərazi ilə İranla, İran dövləti ilə sərhəddir. Lerik dağlıq reliefə malikdir və 50%-dən, torpaq sahəsinin 50%-dən çoxu dağlıq və meşəlik sahəsi əhatə edir. Eyni zamanda bir 40 min hektara qədər meşə sahəsi mövcuddur. Yalnız 50 min hektara yaxın qismən yararlı torpaq var və onların da təxminən bir 13.800 hektarı pay torpaq kimi əhalə verilmişdir. Qiymət artımı bütün Azərbaycanda olduğu kimi Lerikdə də öz mənfi təsirini göstərməkdədir. Amma bu Lerikdə daha çox hiss olunur. Çünki bilirsiniz ki, Lerik heç bir zavod fabriki olmayan bir rayondur. Torpaqları da qismən yararlı deyirsiniz. Bəli, torpaqlar da hər adam başına təxminən 15-20 sot hər adam başına düşən torpaq sahəsidir və onunla da heç bir nəticə əldə etmək mümkün deyil. Yəni, adam başına 15-20 sot torpaq dolandıra bilməz. Və qiymət artımı elə bir səviyyədə artım gedir ki, bu bütün sahələrə təsir edir. Xüsusən dövlətdən maaş alan, təqaüd alan insanlara təsir göstərir, amma işsizlərə daha böyük təsir göstərir. Və nəzərə alsaq ki, böyük bir işsizlər ordusu var, böyük bir işsizlər qrupu var Lerikdə və bunun mənfi təsiri göz qabağındadır. Bu işsizlik qeyd edirsiniz. Məşğulluq idarəsi işsizlərin işlə təminatı məsələsinə necə yanaşır? Əvvəla gərək iş olsun ki, məşğulluq mərkəzi işlə təmin edəsin. Axı iş yoxdur, fabrik yox, zavod yox. O torpaqlardan da... Onda bu məşğulluq idarəsi yaranıqdır. İşlə təmin etməyəcəkdirsə. Əslində, məşğulluq idarəsinin yaradılması... O da heç olmasa o sosial yardım ki, deyik, cəmat alır, onun qarşısını almaq üçün bir vasitədir. Və məşğulluq mərkəzində qeydiyyatdan keçən adamlar heç sosial yardım da ala bilmir. Və illərlə də belə deyək, növbədə qalır, heç bir iş yeri də yoxdur. Buyurun, buyurun. Qeyd edədiniz, bəli. 2015-2020-ci illərdə bir namizəd kimi, Lerikin bütün kəndlərini mən gəzmişəm. Lerikin əhalisi əgər statistikada 2020-ci ilin statistikasına 85.000 göstərilsə də, artıq Lerikdə 40-45.000 əhali yaşayır. Və həm reliefin çətin olması, işsizlik, sərt iqlim şəraiti, yaşayış səviyyəsinin çox aşağı olması ucbatından son illərdə bir 30-40.000-ə qədər insan artıq Leriki tərk etmişdir. Və Lerikin kəndlərini gəzən zaman köçmüş evlər və yaşayış olmayan evlərdə sözsüz ki, bir müddətdən sonra onlar dağılır. Dağılmış evlər, 50-ci, 60-cı illərdə tikilmiş dağılmış dövlət inzibati binaları görür.
hoş olmayan bir ahval ruhiye, bir pesimizm müşahide olunur. Çünkü o dönemde dikilen evler ve inzibati binalar çiğ kerpiçten, palçıktan ve çay taşından dikilmişti. Onlar da istifada müddetini çoktan başa vurmuştu. Ve istifada müddetini başa vurmuş binalar da dağılmış ve hemen binalar bir daha berkaldı. İster istemez ehali köçür gelirse, bu kendin, rayonun, şehrin bütünlükte gitgide bir cengelliğe çevrilmesine, daha sivilizasyadan geride kalmasına öz təsirini göstereceği mütləq. Bu baş verecek. Son tikililer, belə deyik, yalnız təhsil sahasında müəyyən məktəblərin tikilməsi son dövrlərdə derikdə olub. Haradasa 55 məktəb inşa edilir, bir 7 məktəb əsaslı təmir olunub. Ümumilikdə isə derikdə 108 məktəb mövcuddur. Amma buna baxmayaraq yenə də yarışlı vəziyyətdə olan məktəblər var. Xüsusən mən bir neçəsini qeyd edəcəm. Şəhid adını daşıyan orta məktəblər var ki, onlar çox dağılmış bir vəziyyətdədir. Ona görə də bəli, bu gələcək nəsil orada təhsil alır və o şəhidə verilən qiyməti birinci növbədə fikirləşir. Və çox istəyərdim ki, şəhid adını daşıyan, xüsusən şəhid adını daşıyan böyük məktəblər Cəngəmirən məktəbidir, Soru məktəbidir, İstə məktəbidir, bunlar da dövlət tərəfindən tikilsin. Uşaq bağçaları, lirikdə cəmi 29 inzibati ərazi olmağına baxmayaraq, cəmi 3 uşaq bağçası tikilib. Son dövrlərdə cəmi 3 uşaq bağçası tikilib. Digər uşaq bağçaları isə tamamilə dağılmış vəziyyətdə, bəziləri şəxsi evlərdə keçirməyə məcbur olublar. Və bir neçə uşaq bağçasını mən burada fotoları var məndə. Özlənirdim, mən onları göstərərdim. Bu dağılmış bina şəhid adına olan Vistən uşaq bağçasıdır. Vistən uşaq bağçasıdır. Bir neçə il bundan qabaq dağılıb, həm də şəhid adını daşıyır bu bağça. Və o bağça tikilməyib, inşa edilməyib, şəxsi evlərdə uşaq bağçası fəaliyyət göstərilir. Bu gördüyünüz olmayan bina isə Verikənd, Veri inzibati ərazisinin uşaq bağçasıdır. 3000-ə qədər əhalisi olan bir inzibati ərazidə yeganə uşaq bağçası bu idi. Həmin uşaq bağçası da dağılıb. Orada bağça var mı ki? Dağılıb, sökülüb. Taşlar görünür orada. Bəli. Bağça yoxdur. Bağçanın yeridir. Bəli, bağçanın yeridir. Yerəsək daha yaxşı olar. Həmin bağçada dağılandan sonra bağça ləğv oldu. İndi nəzərə alsaq ki, o bağçada 30-a qədər insan işləyirdi və bir inzibati ərazidə 30 nəfərin işsiz qalması. Bağçaya ehtiyac yoxmu? Yəni, belə deyək ki, kənd cəmiyyəti öz uşaqlarını özləri saxlayır. Bəlkə ehtiyac yoxdur bu bağçalar da belə tikilmir. Yoxsa yox, belə məsuliyyətsizin nəticəsidir. Yox, siz təhsil bağçadan başlayır. Bağçanın olması vacibdir. Bağçanın olması vacibdir. Amma baxmayaraq ki, bu bağçalar, yenə dediyim ki, 50-60-cı illərdə təxminən 60-70 il bundan öncə tikilmiş, çiğ kərpicdən və daşdan tikilmiş, palçadan tikilmiş binalardır. Onların da istifadə müddəti qutarıb. Və binalar söküləndən sonra, dağılandan sonra həmən müəssisə ləğv olunur. Lirikdə belə bir problemdən düzdür. Bəli, bəli, belə yəni ki, problemlər var. Siz Veri Küsəkərən kəndinin adını çəkdiniz, yoxsa? Veri, bəli, biz Veri inzibati ərazisində yaşayırıq. Veri Küsəkərən kəndi bizim inzibati ərazisində. Biz bu barədə, bu kənd barədə bir qazimizin vasitəsi ilə elə bu kəndin adını tanıdıq. Və siz keçən dəfədə bir yaşlı xanımın, yaşlı ananın bəli, 50 ilə bağlı probleminə toxundunuz. Mən istəyərdim onları qeyd eləyəsiniz, bir də adlarını çəkəsin. Nizami Hüseynov, bilirəm, qazimizdir. Birinci, yəni, dura bilmir, yataq artıq bir ildən çoxdur vəziyyətdədir, amma hələ də əlillik ala bilmir, hələ də problem qalır. Heç yanına gedib gələn də yoxdur elə. Bizim zəngimizdən sonra icra nümayəndələri gedib, elə sizin də, belə deyək də, diqqətli sayəsində gedib baş çəkiblər. Amma vəziyyət olduğu kimi qalır bildiyimizə görə. Vəziyyət nə yerdədir? Vəziyyət yenə olduğu kimi qalır. Nəsiyyətmiş şəkli göstərəsiniz varsa sizdə. Komissiyadan keçirilib, amma baxmayaraq ki, komissiyadan keçirilib, 50-lik dərəcəsini ala bilmir və indiyə qədər də heç bir müsbət nəticə əldə olunmuyub.
Bəli, həmən Nizami Ağayev Hüseynov. Nizami Hüseynov dediyimiz qazi budur. 1 il 4 ay bundan qabaq yaralamağına baxmayaraq hələ də əlilik dərəcəsini ala bilmir. Və hərbi komissiyadan keçib ona deyiblər ki, sizə xəbər edəcəyik. Amma bugünə qədər heç bir məlumat yoxdur. Amma eyni zamanda bəli. Bir qədər əvvəl də telefonla danışdıq və dedi ki, ona ikinci qrup əlil verməyə hazırlaşırlar. Hələ səslər olmasa verilmi, da. Sadəcə deyiblər ki, sizə ikinci qrup düşür. Nə vaxt Amma, olacaq o? Maraqlıdır. Vallahi hələ məlumat yoxdur. Bəli, mən bu barədə Milli Məclisin Sosial Siyasət Komissiyasının sədri Musa Quliyevlə danışdıq. O bildirmişdi ki, əgər əlilə həqiqətən də belə bir qazi varsa, ona diqqət yoxdursa, onun əlliyi bu formada gecikirsə, bu bir cinayət işidir. Yəni bu dərəcədə belə deyək, məsuliyyətsizlik olmaz qaziyə qarşı. O fikirlərini bildirmişdi. Və başqa bir xanım var idi. Bəli, bu xanımla bağlı da keçən il işdə danışdıq. Babayeva Ənivəs yenə bu Beri Əliyabad kəndindəndir. 6 ildir insult xəstəsidir, yataq xəstəsidir və buna baxmayaraq bu günə qədər o da öz 50 dərəcəsini hələ də ala bilmir. Görünən odur ki, təkcə sizin o bir kənddə gördüyünüz bir o iki məsələdir. Qaziyə olan, yaşlıya olan münasibət. Baxın görün indi başqa kəndlərdə vəziyyət nə yerdədir. Yəni bu problem demək olar ki, Lerikin bütün kəndlərində var. Biz problem haqqında danışdıq. Siz əgər yol yoxdursa, heç bir inkişafdan, heç bir tərəqqidən söhbət gedə bilməz. Və Lerikin ən böyük problemlərindən biri də yolsuzluqdur. Yolsuzluq. Və biz Veri Piran yolunun asfaltlanması ilə bağlı Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevə, Mehriban xanım Əliyevaya və digər qurumlara mindən yuxarı imza ilə müraciət etdik. Və müraciətimizin də əsas mövzusu bu idi ki, bizim son zəfər qələbəmizdə həmən bu ərazidə yaşayan 12 min hansı ki insan bu yoldan istifadə edəcək. Bu ərazidə yüzlərlə bizim döyüşçülər, qəhrəman döyüşçülərimiz olub, qazilərimiz olub və şəhidlərimiz var. Və qalib bir ölkə üçün biz müraciət edirik ki, qalib bir ölkənin qalib əsgərləri istəyirik ki, ən müasir üslubda olan asfalt yolundan hərəkət eləsin. Və mən burada bir məqama diqqət etdirmək istəyirəm. Veri Əliyabad kəndində böyüyüb boyaya başa çatan Azərbaycan xüsusi təyinatların tabor komandiri Mayor Zaur Rəhimov Azərbaycanın müstəqilliyi, torpaqların azad olunması uğrunda çox böyük şücaətlər göstərmiş. Azərbaycan Respublikasının prezidenti tərəfindən zəfər ordeni ilə mükafatlandırılmış və eyni zamanda bir neçə medalla təltif olunmuşdur. Zaur Rəhimov müharibə başlayan ilk gündən Kəlbəcər istiqamətində bir sıra öz taboru ilə bir sıra yüksəklikləri əldə edir və ağır yaralanır. Yaralandan sonra hərbi qospitalda əməliyyat olunur. Əməliyyatdan dərhal sonra Ali Baş komandanla və birinci vitse-prezident Mehriban xanım Əliyeva ilə onlarla görüş keçirilir. Və bu görüşdən sonra onlar dərhal, yaralı halda öz taboru ilə müharibəyə yenidən döyüşə qatılır. Füzuli istiqamətində döyüş yolu başlayır. Hadrutun alınması, Qubadlının, Zəngilanın alınmasında xüsusi xidmətlər göstərmiş və Şuşanın alınmasında misilsiz xidmətləri olmuşdur. Şuşaya girən ilk tabor Xankəndi istiqamətindən Şuşaya daxil olan ilk tabor olmuşdur. Və siz kadrlarda Xankəndi yolunun üstündə erməni cəsədlərini və dağılmış texnikaları görürsünüz. Bütün onlar onların sayəsində mümkün olmuşdur. Və Zaxur Rəhimovun xidmətləri nəinki Azərbaycan hərb tarixində, mən deyərdim, dünya hərb tarixində bir nümunədir, bir ilkdir. Bəli. Bax, qəhrəmanlıqdır. Bəli, çox böyük bir qəhrəmanlıq nümunəsidir. Və eyni zamanda bazısı oğlu Sadiq Rəhimov da Şuşa uğrunda gedən döyüşlərdə şəhid olmuşdur. Sadiq, bəli, Sadiq öz adı ilə böyüdü və şəhidliyi ilə
ölkəmizə sadiqliyini sübut etdi. Allah rəhmət eləsin. Amma yolsuzluq ucbatından və Şuşa azad olunandan 2 gün sonra Zaur Rəhimov ikinci dəfə çox ağır yaralandı. Zaur Rəhimov yolsuzluğun ucbatından, yolun olmaması ucbatından öz şəhidini 5 ay müddətində ziyarət edə bilmədi. Bax, artıq bu faciədir. Yəni, Şuşanı azad edən oğullar Şuşaya bir dəqiqə çox rahatlıqla gedə bilir, amma öz evinə gedə bilir. Və mən çox istəyərdim ki, Deri Piran yolu eyni zamanda, dedikdə bir sıra yollar var ki, mərkəzi yollar, onlar ümumiyyətlə iş görürlər. Onları sadələyəcəm. Amma iş görən bəzi yollar haqqında da danışmaq istəyirəm. Şingərdilən Xanagah, dedik Şingərdilən Xanagah yolu. 26 milyon manat o yolun çəkilişinə pul ayrıldı, 29 kilometrlik bir məsafədir. Amma yol tamamilə bərbad vəziyyətdədir. O yolda adam asfalt örtüyünü görəndə sevindir, haradasa bir asfalt örtüyünü görəndə. Eyni zamanda, deməli, Piran, Hamarat və Jakir yolu 2018-ci ildə çəkilməsinə baxmayaraq tamamilə yararsız bir vəziyyətdədir. Və biz müraciət eləyəndə, yol haqqında müraciət eləyəndə, Lerikdə icra başçısının müavini Habil Məlik var. Bütün suallara, bütün məktublara o cavab verir. Və onun cavabında qeyd olundu ki, biz Lerik-Xanagah yoluna 36 km Lerik-Xanagah yolunu çəkmişik, 22 km Oran-Duraqud yolunu çəkmişik, 27 km Piran-Jakir yolunu çəkmişik və s. Amma biz bu onun göstərdiyi faktlardır. Amma əslində necədir? Lerik-Xanagah yolu, əslində Lerik-Xanagah yox, Noda-Xanagah, 50-ci kilometrdən o yarılır, cəmi 29 kilometrdir. Amma statistikada 36 kilometr gedir. Piran-Hamarat-Jakir yolu 27 kilometr statistikada göstərilsə də, cəmi 18 kilometr heç bir tələbə uyğun olmayan asfalt çəkilir. Yəni, bunları ümumilikdə hesablayan da 30 kilometr artıq burada statistik məlumat verilir. Halbuki, o 30 kilometr asfaltla Lerikin bir neçə kəndinə də yolları çəkmək olar. O artıq statistik məlumat nəyə hesablanır? Statistik məlumat yalan informasiyadır. Həm xalqa, həm prezident administrasiyasına bu məlumatlar yalan formada verilir. Və Veri Piran yolunun çox böyük turizm mərkəzləri həmən yol üzərində qurmaq mümkündür. Mən onun layihəsini hazırlamışam, Veri Piran yolunun. O, ümumi bir layihə hazırlamışam və burada yolun 3 kilometr qısalması nəzərdə tutulub bu layihə ilə və eyni zamanda çox böyük turizm mərkəzləri yaratmaq orada mümkündür və inandırım, əgər o layihə təsdiq olunsa, o layihə həyata keçirilsə, orada minə qədər insanın əmək fəaliyyəti ilə məşğul olması, işlə təmin olunması təmin olunacaq. Və eyni zamanda o layihə 100 milyon, ən azı 100 milyon lirikə ildə Azərbaycana gəlir gətirəcək. İcra başçısı, icra hakimiyyəti bu işlə məşğul olurmu? Görünən odur ki, məşğul olunur. Bir sual yarandı, Təyyar müəllim. Deputatımızın bundan xəbəri varmı? O bu işlə nə dərəcədə öz işini, əməyini ortaya qoya bilir? Məlumatı Milli Məclisə çatdıra bilirmi? Deputatınız kim idi sizin? İqbal Məmmədov. Və siz, əgər azad seçki azad söz deməkdir, inkişaf deməkdir, tərəqqi deməkdir, mədəniyyət deməkdir, səhiyyə deməkdir, təhsil deməkdir. Və mən bu məsələyə toxunmaq istərdim. Lerikdə seçki hansı formatda keçirdim? Elə bu problemlərin əsasında da bu seçkilər durur. Lerikdə 14 ilə yaxın Rövşən Bağırov icra başçısı işləri. Onun birinci müavini hal-hazırda onun səlahiyyətlərini icra edən Cəlil Baxşıyev, ondan da əvvəl təxminən 20 ilə yaxındır ki, oradadır, müavini vəzifəsində işləyir. İqbal Məmmədov da 12 ildir deputat kimi fəaliyyət göstərir. Və bunlar elə bir üçlük, elə bir şəbəkələri də yaradıblar ki, bunlar sanki hər şeyi Lerikdə olan bütün işləri yalnız bunlar görür və əhali arasında bir
hoş olmayan bir əhval ruhiyyə, bir inamsızlık yaradırlar. Kimin bir məqamı da burada diqqətə çatdırmaq istəyirəm. 2019-cu ildə bu relax hadisələri, yəqin siz də bu hadisələri bilirsiniz. Və burada dövlətə qarşı, hökumətə qarşı belə deyək də, relaxda hansı proseslər getdi, hamımız məlum, hamımıza məlumdur. İqbal Məmmədovun oğlu, yaxın qohumları cinayət məsuliyyətinə cəlb olundu və qısa müddətdən sonra bunlar cinayət məsuliyyətindən azad olundu və İqbal Məmmədov yenidən öz namizədliyini verdi və təyin oldu deputat. Və əhali ilə görüşəndə də nə deyirdik? Düzdür, mənim reytingim mən qədər aşağı düşsə də yenə mən seçiləcəm. 50+1% səs toplayacağım. Bak, qabaqcadan bütün prognozları verir. Əminliyə bax. Bəli, 50+1% mən səs toplayacağım. Və bütün bunları da Rövşən Bağırovun və Cəlil Baxşevin köməkliyinə həyata keçirdi. Artıq əhali gördü ki, həqiqətən bunlar nə deyir, onu edir. Aha. Nə deyir, onu edir. Və seçki axşamı Azərbaycanın heç bir rayonunda görünməmiş bir mənzərə yaratdılar. Hələ seçkilər, seçki nəticələri elan olunmamış Lerikin mərkəzində böyük bir atəş başlandı. Yəni, bütün bunlar nəyə hesablanmışdır? Və eyni zamanda o rəqəmə diqqət edirək. Deməli, İqbal Məmmədov güya Lerikdə 8000 səs topladı. 8000. 7920 yox, 8000 nə bilim, 200 yox, 8000 səs. Bu, 3 dənə sıfır onu göstərdi ki, yəni həm yuxarı dairələrə, həm əhaliyə dedi ki, biz öz istədiyimizi həyata keçirə bilirik. Seçilməmişdi, xalq onu seçməmişdi, hesab edildi. Cəmat səs verməmişdi ona. Əlbəttə ki, cəmat səs verməmişdi. Seçkilər hansı şəraitdə keçirilmişdi, onu da seçicilər... Namizədlər çox idi, 15 namizəd var idi həməli, 15 namizəd var idi və nəzərə alsaq ki, heç 8000 seçici belə deyək də seçkilə iştirak etməyib və onu ortalama böləndə heç bu rəqəm ümumiyyətlə uyğun gəlmir. Aha, onda onu, belə deyək, o namizədin də hazırda deputatdır, o gücü nədə idi? Əgər səsdə deyildisə? Bəli, o Rövşən Bağırov deyirəm, orada o üçlük, üçlüyün apardığı Rövşən Bağırov icra başçısıdır, Cəlil Baxşev də icra başçısının maveliyidir. Və onlar bütün strukturları işə saldılar, bütün strukturları və kənd icra nümayəndələrindən tutmuş, məktəb direktorlarından tutmuş, bunlara məcbur etdilər ki, hər kəs öz müəssisəsində işləyənləri özü seçkiyə gətirməli və İqbal Məmmədova səs verməli. Yəni, bu cür belə bir məcburiyyət var idi. Təyər Məmm, siz problemlərin kökündə məhz bu azad seçkilərin keçirilmədiyini görürsünüz. Hesab edirsiniz ki, azad seçki seçilərsə, keçirilərsə, özür istəyirəm, problemlər də olmaz. Belədir, əgər millət vəkili millətin vəkili olmalıdır. Xalq tərəfindən seçilməlidir və bütün olan problemləri, rayon səviyyəsində olan problemləri Milli Məclisdə qaldırmalı və onların həllinə nail olmalıdır. Və mən bayaq bir söz dedim, 8000 rəqəmi artıq burada saxtakarlığın pik həddə olmasını göstərir. Və eyni zamanda bu 3-0-da böyük bir fəlsəfə vardır. Və bunlar dedilər ki, belə deyək də, deyirik, elə bu 3-0 tərəfindən idarə olunur. Onlardan başlayır. Bəli, oradan başlayır. Və bunların həyata gəl, insan həyata gəlişi onsuz da 0-dan başlayır. Bunların həyata gəlişi də 0, xidmətləri də 0, obri dünyası da 0. Və inanıram ki, gələcəkdə 3-0-ın fəlsəfəsi və Lerikin tənəzzülü haqqında bizim yazarlar bir əsər yazacaq və bütün bu proseslər o əsərdə cəmləşəcək. İnşallah ki, tənəzzül olmaz. Müəyyən bir vaxtdan sonra inkişafa doğru irəliyə. Bəli, həm bir tənəzzülün tərəqisi də var. Və bu problemlərlə əgər millət vəkili vaxtında çalışsa, inanın ki, bu problemlərin çoxunu həll etmək mümkün olacaqdır. Siz müraciət edirsiniz mi ona? Mən üçün maraqlıdır. Müraciət edirsiniz mi bir camat, kənd camatı olaraq, ziyallar olaraq? Kənd camatı, bəli, çoxlu müraciətlər olur. Amma bütün bu müraciətlər, bəli, bütün bu müraciətlər cavabsız qalır. Cavab verir üçün. Çünki o, əhali ilə, birinci, əhali ilə görüşməlidir, təmasda olmalıdır. Və Azərbaycanda qanunvericiliyi millət vəkilinin sahibkarlığı ilə fəaliyyətini icazə verir.
Ve bunun sahibkarlık faaliyeti olduğu için onlar da yalnız öz sahibkarlık faaliyetiyle məşğul olur. Hmm. Ona göre de eğer milletvekili sahibkarlığına məcbur, məşğul olursa, o yalnız öz biznesini fikirləşəcək. O heç vaxt xalqı düşünür. Yani camatla görüşmür. Camat onun üzünü görmür. Demek olar ki. Demek olar ki görmürler. Bax, belə deyik, bir islahatlar prosesi oldu. Bəncə bu proses hələ gedir. Bu islahatların Lerika ilə sizin rayona hansı təsirli, müsbət təsirlər oldu? Gözləntiləriniz nədir? Bəli, bu islahatlar haqqında danışdıq. Lerikdə problem tək yol problemi deyil. Eyni zamanda qaz problemi də Lerikdə mövcuddur və əgər Azərbaycanda 95% qazlaşma mövcuddursə, Lerikdə bu rəqəm 25-30%-dir. Amma Lerik bilirsiniz 3 zonadan ibarətdir. Piran, Suan, bir də Dıra zonası. Amma Dıra zonası Lerikin daha böyük zonası hesab olunur və təxminən bir 80-a yaxın kənd var. Amma Dıra zonası isə cəmi 5 dənə kənddə qaz. Bu da təxminən bir 7% təşkil edir. Camat odun yandırır, yox nədir? Odun da yandıra bilmir. Bu dəqiqə meşeye girmək çox çətindir. Hansı bir, bir ağacı kəsmək artıq bir 1000 manata qədər cərimə deməkdir. Hı. Ona görə də baxmayaraq biz qaz ölkəsiyik, neft ölkəsiyik, hələ də 21-ci əsrdə istilik üçün Lerikdə başın bu təzəkdən istifadə olur. Hı. Mal təzəkdən istifadə olur. Maraqlı gəlir. Bəs nə edirlər təzək? Bu da çünki meşeye girmək də çox çətindir bu dəqiqə. Ve bu qazlaşmanı da Lerikdə belə bir fikir formalaşdırırlar ki, İqbal Mamadov öz şəxsi vəsaitinə hansı kəndə istəyir, ora qaz çəkir, hansı kəndə istəyir, qaz çəkir. Mən məsələn hal-hazırda Veri Babakiçə kəndində qaz çəkilişi gedir. Bir neçə il bundan qabaq Veri inzibati ərazisində 1 milyon səhifləmişsə 350 min manat qazın çəkilişinə pul ayrıldı. Amma bu pullar cəmi Veri kəndinə çəkildi, digər 5 kəndə çəkilmədi. Hal-hazırda isə Babakiçə kəndinə çəkilsə də, yenə orada məsələn mənə çatan məlumata görə bir evə qaz çəkilmir. Mən orada Rasim adlı Azərqazla bir şəxsi nömrəsini verdilər, mən onunla danışdım. Və dedim ki, əgər dövlət bu qazı çəkirsə, axı qanunda belə bir şey ola bilməz ki, kətdə bütün evlərə qaz çəkilsin, bir dənə evə qaz çəkilməsin. Ki, həmən evdə yaşayış var, həmən ev işıq pulu verir. Niyə çəkilmir? Mənə dedi ki, həmən evdə yaşayış yoxdur, ev qazalı vəziyyətdədir və ona görə biz çəkməmişik. İndi hansı informasiya, səhv informasiya veriblər deyə bilmərəm. Və mənə dedi ki, sizlə əlaqə saxlayacaq, amma bugünə qədər heç bir əlaqə yoxdur. Eyni zamanda elə inzibati ərazilər var ki, məsələn, Bürsülüm inzibati ərazisi, Conu inzibati ərazisi, heç burada ev telefonu da yoxdur. Heç orta məktəb yoxdur. 9-cu sinifə qədər məktəb oxuyan uşaqlar 10-11-ci sinifi ya digər rayon və şəhərlərə getməlidir, ya da ki, imkanı olmayan şəxslərsə təhsilini 9-da yarım çək. Heç olmasa xəstəxanalar nə vəziyyətdədir? Lerikdə yalnız mərkəzi xəstəxana təmir olunub. Lerikdə mərkəzi xəstəxanasından başqa 6 kənd xəstəxanası mövcuddur. Və o 6 kənd xəstəxanasının hamısı 60-cı illərdə tikilən yenə dediğim Çaydaşı və Çirkərpiçdən tikilmiş binalardır. Və 37-yə qədər tibb məntəqəsi mövcuddur. Və əgər mövcud demək mümkün olsa. Və mən bir tibb məntəqəsini sizə göstərmək istəyirəm. Digər tibb məntəqələri də yalnız onunla eyni bir vəziyyətdədir. Bax, inzibati binaları təxmini olsa da göstərmək istəyirəm. Bax, bu inzibati bina Bursunum inzibati ərazisində yerləşir. Və burada əslində 3 inzibati binadır. Həm kənd klubudur, həm Azərpoçtdur. Bu dağılmış bina isə kənd tibb məntəqəsidir. Çox da balacadır. Çox da balacadır, bəli. Bu 3 inzibati binanın maksimal uzunluğu 10 metr uzunluğunda olan bir inzibati binadır. Və ona görə də ümumiyyətlə xəstəxanlar və tibb məntəqələri demək olar ki, tikilməyib. Bu kənddə yerləşir də bu? Bəli, bəli, Bursunun inzibati ərazisində. 8 kəndi birləşdirən bir inzibati ərazidir. İslahatlar dediniz və islahatların Lerikdə hansı nəticələr? Siz islahatlar, bir sıra qurumlarda gedən islahatlar öz müsbət nəticəsini verir. Məsələn, mən bir neçə il bundan əvvəl təhsil sahəsində olan islahatları qeyd eləmək istəyirəm.
Təhsil sahəsində olan o müəllimlərin diaqnostik qiymətləndirilməsi, müəllimlərin maaşlarının artırılması və eyni zamanda ali məktəblərdə demək olar ki, rüşvətin kəsilməsi bu təhsil sistemində gedən islahatların nəticəsidir. Müsbət tərəfidir. Müsbət nəticəsidir. İkinci, ordu sahəsində olan, Müdafiə Nazirliyində gedən islahatlar. Bu islahatların nəticəsi idi ki, biz müharibədə zəfər qazandıq. Amma Sosial Müdafiə Nazirliyində gedən islahatlar, biz keçən dəfə də danışdıq, sən ciddi islahatlar getməlidir. Və burada pensiya yaşının azaldılması gündəm olmalıdır. Mən bir faktı deyim, məsələn, Yaponiyada orta ömür qadınlarda 84, kişilərdə 79,5-dir orta ömür. Və onlar 63 yaşında təqaüd alır. Mən bunu demirəm, bu Azərbaycanın yazdığı Dünyanın Fiziki Coğrafiyası kitabından götürmüşəm bu məlumatları. Azərbaycanda orta ömür qadınlarda 51 yaş, kişilərdə isə 49 yaş yarımdır. Bunu mən, yəni bu statistikanı kitabdan götürdüyüm üçün deyirəm. Fikir verin. Yaponiyada təqaüdə çıxır və bir 21 il belə deyək də təqaüd alır. Amma bizdə statistikaya baxanda dünyasını dəyişəndən təxminən bir 15 il sonra təqaüdə çıxır. Ona görə də burada ən azından pensiya yaşı endirilməlidir. Bəli, təqaüd yaşında. Uşaq pulları verilməlidir. Yəni bu kimi ciddi islahatlar getməlidir. Eyni zamanda Kənd Təsərrüfatı Nazirliyində ciddi islahatlara ehtiyac var. Yenə qeyd edirəm, kənd təsərrüfatı məhsullarından biz özümüzü təmin edə bilərik, amma etmirik. Yəni, ciddi islahatlar getsə və kənd təsərrüfatına məşğul olan insanlara faizsiz kreditlər verilməlidir. Heyvandarlıqla, biz siz iribünüzlü heyvanlar həmişə belə deyək, ziyanla işləyən bir sahədir. Onlar dövlət tərəfindən dotasiyalar ayrılmalıdır ki, kənd təsərrüfatı inkişaf etsin və qida təhlükəsizliyi aradan qaldırılsın. Eyni zamanda biz dedik, bizim indi qonşu dövlətlərdə gedən proseslər çox ciddi proseslər gedir və sərhəd xidməti çox xidmətində də çox ciddi islahatlar getməlidir. Çox ciddi islahatlar getməlidir. Və mən qeyd elədim, burada o son proseslər, helikopter qazası da ondan sonra mən fikirləşirdim ki, sərhəd xidməti rəisi istifaya göndəriləcək. Bax, fikir verin. Helikopter qazasından dərhal sonra sərhəd xidməti rəisi çıxır, açıqlama verir. Yəni, heç bir iş aparılmadan, qara qutu açılmadan, ekspertlər öz rəyini bildirmədən burada fikir söyləyib ki, pilot təcrübəli pilotdur. Bunu Azərbaycan bilir. Kənar müdaxilə yoxdur və həmən helikopter təzə belə deyək remont olur. Bərpadan çıxıb. Əgər belədirsə, əgər bu təzə bərpadan çıxıbsa, niyə helikopter qəzaya uğramalıdır? Niyə? Yəni, bu xüsusi xidmət orqanları tərəfindən ciddi araşdırılmalıdır. Dəyərim, buyurun, davam edin. Sonra, Milli Məclis, biz bu qədər problemlər sadaladıq. Bu qədər problemlər sadaladıq və deyim ki, bu problemlərin hamısının kökündə Milli Məclis durur. Milli Məclis durur. Əgər Milli Məclisdə oturan deputatlar sosial müdafiəyə ehtiyacı olan insanların hüququnu qorumursa, işsizin, kasıbın hüququnu qorumursa, o Milli Məclis kimə və nəyə lazımdır? Bu Milli Məclis ki, orada uşaq pulu məsələsi qaldıranda millət vəkili durub deyir ki, uşaq pulu o ölkələrdə verilir ki, orada uşaq dünyaya gəlmir. Biz də uşaq dünyaya gəldiyi üçün biz uşaq pulu verə bilmədik. Və yaxud bizim büdcəmiz imkan vermir biz uşaq pulu verək. Müəllimin əmək haqqını, həkimin əmək haqqını qaldıranda hər hansı bir millət vəkili durub deyirsiniz ki, müəllim dərsdən sonra əgər maaş onu qanı eləmirsə, o dərsdən sonra gedib taksi xidməti ilə məşğul olsun, göyərtiyə əksin. Soğan əksin. Və biz fikir verək, Milli Məclisdə oturan millət vəkilləri həmişə ən çox öz şəxsi problemlərini qaldırır. Maaşların azlığından şikayət edirlər və maaşlarını qaldırıb 6-8 min civarına qədər qaldırdılar. Deyəm, kommunal pulu, bayram pulu və s. Yəni, bunlar
orada öz şəxsi problemlerini həll etmək üçün oturur. Və mən fikirləşirəm ki, bu Milli Məclisdən daha çox şəxsi məclisə oxşayır. Və mən müəllimin maaşı, mənim fikrimcə, millət vəkilinin maaşından çox olmalıdır. Təsəvvür edin, millət, müəllim gündə 6-10 saat elmlə məşğul olur, tələbələr yetişdirir, şagirdlər yetişdirir. Amma millət vəkili isə ay ərzində 2-3 dəfə iclasa gəlir, seçicilərlə də demək olar ki, tam əksəriyyəti görüşmür. Ona görə də onlara nə ehtiyac var ki, 6.000, 8.000 onlara maaş verilsin? Deyək ki, qoy olsun 6.000, 8.000, amma bu cəmatın da bir maaşları yüksək olsun, müəllimin də maaşları yüksək olsun. Bəli, o zaman olsun ki, onlar daim xalqın içində olsun, xalqın problemin həlli ilə çalışsın. Bugün deyilsə, onlara 500 manat maaş kifayət edir. Qoy, onsuz da qalan bütün ay boyu onlar bekardırlar. Qoy, geçsin, taksi fəaliyyəti ilə də məşğul olsunlar. Qoy, gedib, güvərti dəyilsin, özünü dolandırsınlar. Yəni, bütün, mən deyərdim ki, bu proseslərin, bu problemlərin əsasında Milli Məclisdə olan istəyir. Bir növ, bir qayda olaraq Milli Məclis bıraxılmalıdır və təzə seçkiləri getməlidir. Hesab edirsiniz, təzə seçki olanda millət vəkilləri fərqli olacaq, deputatlar fərqlənəcək. Xalq tərəfindən seçilsələr, mən inanıram ki, fərqli olacaq. Əyən müəllim, bilirik biz, siz şəhid ailələri ilə, qazilərlə görüşürsünüz, onların dərdlərini bilirsiniz. Bayaq da bir qədər də əvvəl elə ki, qazi və bir yaşlı xanımla bağlı problemi dediniz. Onların istəkləri, arzuları nədir ümumiyyətlə? Hansı fikirlərini ala bilirsiniz? Nə istəyirlər? Şəhid ailələrlə, qazilərlə görüşmək bəli bizim hamımızın vətəndaşlıq borcumuzdur. Mən ən böyük problem nədir? Aha. Mən şəhid ailələrini gəzirəm. Şəhidlərə ordenin verilməməsi. Yəni şəhidlərə ordeni verilməməsi. Şəhidlərə düzdür. Döyüş medalları təqdim olunur. Biz ki, Azərbaycanda 29 medal, 12 orden təsis olunur. Və orden və medallarda birbaşa döyüşlərə aid olan, döyüşlər zamanı xüsusi şücaət göstərənlərə döyüş ordenləri və medalları verilir. Medallar kifayət qədər verilib, amma ordenlər verilmir. Və qanunda da belə bir müddəa var ki, yalnız ordeni olanların adını əbədiləşdirmək olacaq. Yalnız onun adına orden olmalıdır ki, onun adını əbədiləşdirmək olsun. Hər hansı bir müəssisəyə, məktəbə, kluba, bağçaya və s. vermək mümkün olsun. Bu nə dərəcədə düzdür? Bəli, bunlar vətən uğrunda şəhid olublar və Qarabağ uğrunda şəhid olublar və o şəhid ailələrinin birbaşa xahişidir bu və mən bu müraciəti buradan etməliyəm. Buyurun. Onlar Azərbaycan Respublikasının Ali Baş komandından, Azərbaycan Respublikasının prezidentindən istəkləri odur və bir daha mən müraciət edirəm. Qarabağda, Azərbaycanda şəhid olan hər bir şəhidə hər hansı bir orden, və Qarabağ ordeni, Rəşadata görə orden və yaxud Azərbaycan bayrağı ordeni veririz. Çünki bu, onların adının əbədiləşdirilməsi üçün çox vacibdir və hal-hazırda da onların adlarının əbədiləşdirilməsi üçün çox böyük bir maniyyədir. Və yaxud qanunda dəyişiklik eləyib, orden verilmədən də şəhidin xatirəsi əziz tutula bilər. Bəli. Şəhid şəhiddir, müqəddəsdir onun adı. Bu yaxınlarda yardımlara rayonun Forsova kəndində mənim öz əskər yoldaşım şəhid İqbal Xudiyevin evində olduq və onun haqqında film çəkdik, dağlarda unudulmuş şəhid. Təsəvvür edin, şəhidlik statusu alandan sonra 97-99-cu illərdə Porsuba kənd orta məktəbi onun adını daşıyıb. Onun adını daşıyıb. Amma sonralar adı götürür, onun həmin məktəbdən adı götürülür və əsas da onu götürürlər ki, güya qanunda orden olmadığı üçün qanunda bu mümkün deyil. Eyni zamanda son zəfər döyüşümüzdə məsələn Piran kəndi, Lerkin Piran kəndi var. Piran kəndinin cəmi bir şəhidi var. Gizir Vidadi Cabbarov. Dörd medalla təltif olunur. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amma məktəbi onun adına əvəlləşdirmək olmur. Niyə? Ona görə də ordeni yoxdur. Ordeni olmadığı üçün. Cəfəngiyyatdır. Bəli. Və onların da xahişi ondan ibarətdir ki,
bütün Qarabağda ümumiyyətlə vətənin azadlığı, müstəqilliyi, süverenliyi uğrunda şəhid olmuş hər bir şəhidə orden verilsin ki, bu maneələr də aradan qaldırılsın. Və yaxud da o həmin o orden məsələsi ilə bağlı, əlaqəli olan qanunda bir dəyişiklik olsun. Onun deməkdir, yəni şəhid şəhiddir, torpaq vətən uğrunda canını verib, azadlığa qovuşdurub milləti, dövləti və o böyük bir hörmətə layiqdir. Ki, bəli, onların adının əbədiləşdirilməsi, məktəb olsun, uşaq bağçası olsun, xəstəxanası olsun və digər müəssisələr olsun, bu artıq gələcək nəslin vətənpərvər ruhda yetişməsi üçün böyük bir stimul olacaq. Və onlar məktəbdə oxuyan hər bir şagird həmən şəhidlə maraqlanacaq, həmən maraqlanacaq ki, bu harda şəhid olub, nə uğrunda şəhid olunub və eyni zamanda tarix etməyəcək. Əlbəttə ki, əlbəttə ki, bu həm də bir təbliğatdır, ideoloji müharibənin belə deyək, davamıdır. Bir də ki, bir maraqlı bir nüansa toxundunuz, mənim üçün də maraqlı oldu ki, necə yəni, bir kəndin bir şəhidi varsa, bir kəndin bir şəhidi varsa, o məktəbə, orada o kəndin məktəbinə, o şəhidin adı niyə verilməsin ki? Bax, bu maraqlıdır və bu sual açıqdır. Çox yaxşı olardı ki, aidiyyəti orqanlar, yəni o şəhidlik deyib yüksək çıxışlar eləyən şəxslər bu barədə düşünsünlər. Çox gözəl olardı. Çox gözəl bir məqama toxundunuz Təyyar müəllim. Başqa bir məqam fikirləriniz var mı? Başqa bir sualımızda keçək. Bəli, keçiniz. Aha. Demək bu sizin rayonda Lerikdə su kəmərləri su və kəmər. Su kəmərlərinin çıxarılıb satılması məsələsi var. Bu nə məsələdir? Niyə su kəməri çəkilir, sonra çıxarılıb satılır? Maraqlıdır. Nədir? Deməli, Lerikə bir neçə il bundan əvvəl su kanaliza sistemi üçün pullar ayrıldı və plastik borularla Lerikə su çəkildi. Amma daha əvvəllər təxminən 30 km uzunluğunda bir metal konstruksiyalı, diametri 400 mm-likdən 150 mm-ə qədər borular təşkil edildi və bir su kəməri çəkilmişdi. Həmin alternativ su kəməri bu ilə qədər mövcud idi və son vaxtlar həmin su kəmərləri xüsusi texnikanın kömək ilə yerdən çıxarılır, doğranılaraq aparılır. Hara aparılır? Yəni bu barədə ictimaiyyətə heç bir məlumat verilmir. Kim aparır? Yenə deyirəm, məlumat belədir. Güya Azarsu deyir ki, mən o Azarsunun balansından artıq çıxmışdım. Suyunu yaradılan MMC-lərdir. Bir MMC müqavilə bağlayır, bir MMC gəlib onu yerdən çıxardır, digər MMC-yə satır və hansı proseslər gedir bizim o barədə heç bir məlumatı yoxdur. Yerinə nə qoyulur bəs? Bunun, yox, bu alternativ su kəməridir. Yəni, plastik borularla su kəmərləri çəkilib, amma alternativ köhnə su kəməri də öz yerində qalırdır. Və çox güman ki, xüsusi xidmət orqanları bunu işləyəcək və bu işlə ciddi məşğul olacaq. Biz bayaq Lerikin problemləri haqqında danışdıq. Lerikdə elektrik xətləri 50-ci illərdə çəkilmiş elektrik xətlərdir. Hamısı dağılmış və yararsız vəziyyətdədir. Və mən yenə elektrik xətləri... Dirəkləri nədir biz? Şalvan dirəkləri. Dirəkləri yerli ağacdan... Şalvan dirəkləri. Bəli, şalvan dirəklərdir. Sən yerli ağacdan... Burada köhnə dirəklərdir, artıq bunlar tamamilə aşır, sıradan çıxmışdır. Və onları əvəz etmək üçün də adi ağacdan dirəklər quraşdırılır və elektrik xətləri hər an, belə deyək, təhlükə saçır. Amma təsəvvür edin, 30 km uzunluğunda olan bir boru kəmərini hər hansı bir metal əritmə zavodunda vermək olar və o metal əritmə zavodu o metallardan işıq dirəkləri istisal edə bilər. Və bununla da Lerikdə bütün işıq dirəklərini, yəni yararsız vəziyyətdə olan bütün işıq dirəklərini təmir etmək olmalı. Yeniləmək olar. Yeniləmək olar. Və bununla da bir dəfəlik olaraq heç olmasa Lerikin işıq sistemi qaydaya düşəcək. Buna görə də əgər aidiyyəti orqanlar qulaq asırsa, yəni buna ciddi yanaşmalıdır və həmən borular, yenə deyirəm, hər hansı bir metal əritmə zavodunda elektrik borularından əvəz olunsa, elektrik dirəklərindən əvəz olunsa, bu çox yaxşı olacaq. Yəqin ki, ilk növbədə siz deyirsiniz, müraciət eləmişsiniz deputatınız İqbal Məmmədov.
bu problemi bir daha eşidər və öz belə deyək də öz səlahiyyətlərindən, nüfuzundan istifadə edib məsələni qaldırar aidiyyatı orqanlar tərəfindən və yaxud da kənd cəmatı özü, rayon cəmatı özü məsələni öz deputatının qarşısında qaldırmalı və məsələnin həllinə nail olmalıdır. Sərhəd məsələsində toxunduq bir qədər öncə və bizim sosial problemlərimizə toxunduq, qiymət artımına toxunduq. Bir qədər əvvəl bu Qazaxıstanda qiymət artımı məsələsi, təbii ki, 16 yapısında çox siyasi məsələlər var, amma qiymət artımı ilə belə deyək də, bir təlatüm yaşandı Qazaxıstanda. Bir çoxları bu prosesin Azərbaycan sərhədlərinə də daxil, Azərbaycan sərhədlərindən ölkəmizə daxil olacağını da qeyd edilirdi. Vəziyyəti necə təhlil edərdiniz, qısa da olsa? Siz dünyada həqiqətən son dövrlərdə çox ciddi problemlər yaşanır, çox ciddi proseslər gedir və Rusiyada bu cür ciddi proseslər fonunda öz varlığını sübut eləmək üçün bu Qazaxıstanda işğalçılıq siyasətini həyata keçir. Və bu ilk deyil. Biz 1990-cı il 20 yanvar faciəsini Ruslar törətdi Azərbaycanda. Və əliyalın, silahsız əliyalın, körpələr, yaşlı insanlara qarşı bir qətliam törətdilər. Baxa görə Rusiyanın siyasəti nədən ibarətdir? Rusiyanın siyasəti yalnız digər ölkələri işğal etməklə öz ərazisini genişləndirmək. Rusiya dünyanın 11% ərazisində malikdir. Və biz Avropa ilə müqayisə edək. Avropada onlarla ölkə var. Ərazisinə görə bütün Avropa Rusiyadan bir neçə dəfə kiçikdir. Və Avropada inkişaf sürətini götürəndə Rusiyadan çox qabaqdadır. Deməli, Rusiya yeni ölkələr işğal etməklə, ərazisi genişləndirməklə təbii sərvətlərə malik olur. Neftə, qaza və s. Qazaxıstana da bir, yəni, girməyin əsas səbəbi odur. Amma bunlar tükənən sərvətlərdir. Amma Avropa neyindir? Avropa dünyada düşünən beyinləri cəlb edir. Və həyat səviyyəsi qalxdıqca Avropada, dünyada düşünən beyinlər Avropaya axışır. Və eyni zamanda Rusiyada olan düşünən beyinlər də Avropaya axışır. Beləliklə, Avropa getdikcə inkişaf edir. Amma Rusiya nə qədər ərazisini genişləndirsə də, ərazisini genişləndirməklə eyni zamanda əhalisi azalır. Çünki həyat səviyyəsi aşağı düşür və əhali məcbur daha yaxşı yerlərə, deyək, Avropaya köçməyə məcbur olur. Qazaxıstana girməyin əsas səbəb nədir? Rusiya, deməli, keçmiş Sovet Respublikaları ki, yoxdur və Rusiya daima onları öz nəzarəti altında saxlamaq istəyir və onlarla birbaşa sərhəd yaratmaq istəyir. Qazaxıstan ərazicə çox böyük bir ölkədir. 2 milyon 700 min km² ərazisi və 2700 km² ərazi Rusiya ilə sərhəddir. Və Qazaxıstan mövcud olduğu üçün Rusiya, Türkmenistan, Özbəkistan, Qırğızistan və Tacikistan isə birbaşa quru sərhəd yoxdur. Türk dili dövlətlərində. Bəli, birbaşa quru sərhəd yoxdur. Ona görə də o Qazaxıstanı işğal etməklə o biri ölkə Qazaxıstanı və eyni zamanda Özbəkistanın da müəyyən hissəsini işğal etməklə bütün o həm Türkmenistan, həm Özbəkistan, həm Tacikistan, həm Qırğızistanla birbaşa quru sərhədlərini bərpa edəcək. Bu da məqsəd olur ki, bu ölkələrdə istənilən vaxt işğal törətmək üçün öz ordusunu oraya yeritmək. Məsələn, Qazaxıstanla güya kollektiv təhlükəsizlik təşkilatı, amma kollektiv təhlükəsizlik təşkilatı yalnız xarici müdaxilə olan zaman daxil ola bilər. Bəli. Amma Qazaxıstanda heç bir xarici qüvvə müdaxilə eləmir. Aydın məsələdir ki, qanunsuz idi bu Bəli. Proses. Bəli. Bu siyasət, mən fikirləşirəm ki, getdikcə Rusiya özünə bütün qonşu ölkələrlə bir düşmənçilik siyasəti aparır. Və əgər Rusiyada bu siyasət davam edirsə, mən inanıram ki, qısa müddət ərzində Rusiyanın kiçik hissələr parçalamasının nəticələnəcək. Azərbaycana təsirləri nə ola bilər? Bu təsirlər Azərbaycana belə deyək, Azərbaycanda birbaşa təsir mümkün deyil. Çünki Azərbaycan kollektiv təhlükəsizlik təşkilatına üzv deyil. Və əlbəttə ki, Rusiyanın marağındadır bu cür prosesləri Azərbaycanda da həyata keçirmək. Və inanıram ki, Azərbaycan xalqı müdrik xalqdır
və bu cür oyunlara heç vaxt getməyəcək. Və biz yenicə bir zəfər qazanmışıq. Torpaqlarımızı, belə deyək, Azərbaycan bütövlüyünü təmin eləmişik. Və inanıram ki, islahatlar davam edəcək. İslahatlar davam edərsə, işçilik aradan qaldırılarsa və bu cür qiymət artımında, belə deyək, çox ciddi bir problem yaratmayacaq. Olur. Təşəkkür edirəm Təyyar müəllim, maraqlı müsahibə üçün. Sağ olun, xoş gəldiniz.